Getdik. Gedək gəzik. İndi buradan hara çıxaq? Bir dənə bu yana çəkək, sonra gələrik. Hər vaxtınız xeyir dostlar. Quba səfərinin ikinci günündə yol videosundasınız. Bu yağışlı havada plansız şəkildə çıxdığım yolun məni haralara aparacağını təxmin edə bilməzdim. Gözəl mənzərə. Su artıb deyəsən çayda. Dünən bu qədər deyildi. Arxa təkər qaçdı. Buralarda çox risk eləmək olmaz. Biraz palçıq gördü, əyri gedir arxası. Buradan dönüb qayıda bilərik. Və nəticə isə budur. Gün ərzində sürdüyüm yolun xəritə üzərində əksi. Hadisələri qaçırmamaq üçün izləmədə qalın. Ay oğlum, soyuqdur sənə. Oo, bura nədə var? Hürmət üzük, yaxşı. Daş qaldı təkərin altında. Salam aleyküm. Adım İntiqamdır. Binader. Bir dənə böyük daş var idi orada. Qalxa bilmirlər. Yolu görürsünüz də. Bu nədir orada? Motorun arası açılıb düşdü. Selamünaleyküm. Aleykümselam. Asfaltda renk dəyişikliyi var, bilmirəm amma nədir. Ləzzət eləyir. Neçə nəfər soruşub bizi. Ay oğlum, soyuqdur sənə. Uca yox artıq. Ağacların altından keçəndə onların nələrsə tökülür yerə. Dəhşətli dərəcədə sürüşkən olur. MRF çıxardan qorxa-qorxa sürürəm ki.
Yağış yağır, bir də görsən ağacdan komla su tökülür. Biz orada partlayır, pop eləyir. Oba, qalxa-qalxa gedirik. Nə qədər yuxarı qalxdıq o. Yol bizi nereye götürürse gidiyoruz gündüz gece. Dünən Bakının küləyindən, yolda sürməkdən nə qədər yorulmuşdumsa, belə ciddi çıxıb harasa getmədim. Oo, bura nədə var? Nədə var bura? İndi bir dənə duman gəlsin ki, gəlsin. Yol əyridir, motor əyri gedir, tuta bilmədim. Dumanlı da hər yer. Artıq duman var. Gətirdim, soxdum özümü dumanın içine. Tücük. Hürmə tücük, yaxşı? Sən ağıllı tücüksən. Allah rəhmət etsin, şəhid bulağı. Insta tərrədik ağaç. Bəlkə GoPro-da tərrəyib, xəbərim yoxdur. Qımıl qazma. Yuxarı haradır, aşağı qımıl qazmadırsa. Ancaq qalxıram, hələ ciddi düşdüyüm olmayıb. Oba, daş qaldı təkərin altında. Təkər və daş dəyməsin deyirlər, ağaca dəydi. Burada yağış yoxdur. Ola, bura oradır. Avaradı öldürmə, avaradı öldürmə. Avarad yox. Nəyi? Avaradın Azərbaycancası nədir? Aha. Bir dənə də.
Stretçi gəlmə, stretçi gəlmə. Salam aleyküm. Bura haradır qardaş? Bura haradır? Ha? Axırıncı kənddir. Gəlib satmışam axırkən. Bakıda. Necəsiz? Bir dənə görüm bunu prorada bilsəm. Salam aleyküm. Adım İntiqamdır. Binada. Laf yaxşı. Su bırakmırsan deyəcəm. Yo, bu su bırakmayan. Aa, nə yollar var ha burada. Oturmuşuq Bakıda, xəbərimiz yoxdur dünyadan. Oyda, mənzərə yox. Bundan yuxarıda nə var? Burada yenə getsəm. Axırıncı kənddir bura. Sonra nə olur? Heç nə, yaylaqlar zaten. Ha. Buradan hardansı görmüşdüm, mən şeyə çıxırdım. Qəçiriş yoluna da hardansı bilməm. Gəzir yoluna aşağıdan çıxırsan. Aşağıdan qırın şey var, asfalt yol var. Qızıl qazma tərəf. Hə, tamam. Qımıl qazma, qızıl qazma. Yaxşı qardaş, çox sağ olun. Sağ ol. Şad oldum tanışdığımıza. Ben de şad oldum. Göbek olanımız oldu. Sağ ol. Ben de. Mən sizə nə qulluq edə bilər? Burada sağ ol. Çok sağ ol Emre. Sen de evden çıkmışsan seni gözleyeceğim buraya. Gözləyənlər kənddə olur. Bakıda heç kəs heç kəsi gözləmir.